Sabırlıq üç türə bölünür. Birincisi, Allah'a buysunuda sabırlıq bildirir. Namaz oku, oraza tutu, xoş kılu, zekat tülev, həm başqası. İkinci tür sabırlıq ol da bulsa Allah deyilən nəslərdən tıyılı. Şirkdən, bidaətdən, həm başqa günahlardan. Üçüncü tür sabırlıq Allah'ın təqdirinə sabır bulu. Yəni Allah özünün bəndəsinə niyə yazmasın, şuna riza bulu.